çocukluktan beri ham sen tərifləyir. Ailədə sevimli olmaq necə bir hissdir? Çox qəşəng. Belə toyun ürəyincədir də görünür. Çox çünki həvəslisən. Sən özün-özünə nə arzulayarsan yeni yuvanda? Mən səni təbrik edirəm bu arada. Çox sağ olun. Əsas mehribançılıq olsun. Mehribançılıq qadından asılıdır, kişidən? Hər ikisindən. Nə qədər, məsəl, kişinin öhdəsinə düşür mehribançılıq? Bir 70%. Haqsızlıq edirsən biraz, məncə. Mən səndən əslində razıyam. Bəzi adamlar deyir ki, xoşbəxtlik, nə bilim, sevgi. Ailə quranda məncə sevgi lazım deyil. Ailə quranda qarşılıqlı anlaşma, bir-birini insan anlamalıdır. Bir-birini anlamayandan sonra sevgi də ölür. Düzdür. Mən evdə oturub yoldaşıma əgər gözləyirəmsə və o da gəlib üzünü gözünü turşudursa, yaxud da kişi işlə, evə yorğun gəlirsə, qadın onun evdə gününü qar eləyirsə, orada heç bir sevgi qalmaz, solar gedər. Düşünürəm ki, ağıllıcasına bir ailə qurursan. Məntiqlə dərk edirsən ki, ailə qurursan. Və heç şübhəm yoxdur ki, sənin çox gözəl ailən olacaq. Heç şübhəm yoxdur. Çünki elə görsənirsən, ağıllı ev qızı görsənirsən. Və düşünürəm ki, bu belədir. Çünki valideynlərimi görürəm, qardaşını, bacını görürəm, ailəni, əmlərini görürəm. Köklü nəsilsiz. Allah səni də xoşbəxt eləsin. İnşallah Sumqayıtda yaşayacaqsan. Mənə yaxınsan, arada gələrsən, qonağımız olarsın. Arada tanış olmuşsuz. Onsuz da hamısını deyiblər mənə, yalandan gizlətmə. Bacım deyər. Bacın hamısını ötdü. Nələ şəkildə toyda görüb. Bəs biri deyir, WhatsApp-da görüb. Hə, WhatsApp-da xalası ilə bir toyda olmuşuq. Elə bir şəkil paylaşıb, o da görüb statusda, WhatsApp-da. Sonra sən xəbər sən haradan aldın? Xəbər elə xalası yolmuşdu mamaya. Aha. Belə. Sən də rahat qarşıladın, yoxsa hələ fikirləşdin? Fikirləşdim. Özüm danışdırıram, görüm nə qədər üst-üstə düşür. Qız düz deyirmiş elə. Yazıq hamısını düz deyir. Mən necə matı danışdırıram? Hamısını deyib də. Hə? Aferin.